Ərəfə duası çox əzəmətlidir. Çox əzəmətli bir duadır. Hədisdə var, Ərəfə günü oruç tutmağın savabı 90 ilin günahlarının kəffarəsinə bərabərdir. Gör ondan sonra nə deyir? Deyir, amma Ərəfə duasını oxumağa əgər halı olmayacaqsa, oruç tutsa, buyurur, oruç tutmasın, Ərəfə duasını oxusun. Gör, Ərəfə duasını oxumaq nə qədər əzəmətlidir, nə qədər əhəmiyyətlidir ki, imam buyurur, bir oruç ki, 90 ilin günahının kəffarəsinə bərabərdir. Onu tutsan, halın olmayacaqsa o duanı oxumağa, deyir, orucu tutma, amma duanı oxu. Gör, duasının nə qədər əzəməti var.